Mənə atam, indi mən birinci dəfə açıqlayacağım. Məktəbə getməyə qoymurdu ki, qız uşağı oxumaz. Qız uşağı oxumaz. Mən bazar o qədər həyecanlı olurdum ki, mən bazar günü... Qoymadın ki, o danışa. Danışacaq, vaxtımız çoxdur, siz narahat olmayacaqsınız. Yazıq elə, üç dəfə deyir ki, qoyun danışım, qoymursunuz danışın. Mən yani, bazar o qədər həyecanlı olurdum, o qədər stres yaşayırdım ki, bazar günündə gedib məktəbə qaçıb gedirdim, deyirdilər, bugün məktəb yoxdur. Mənim də atam icazə vermiyib oxumaq. Maşallah, mənə heç hazırlığa qoyan da olmayıb, bizdə imkan olmayıb. Siz hazırlığa da ana ata qoyub, o oxumalıydınız da siz.